Aziz dostlar, ölkədə ən çox təbii ki müzakirə olunan məsələ dünən Avropa Şurası Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin qarşılaşdığı problem və atdığı addımdır. Niyə qarşılaşdığı problem deyirəm? Çünki bu problemi Avropalılar bizim üçün çıxartdılar və Azərbaycan çox sərt bir bəyanat verdi. Həqiqətən çox absurd məqamlar var bu vəziyyətdə. Niyə? Çünki Azərbaycanın insan haqları ilə bağlı bundan da ağır günləri olub. Bundan da çox siyasi məhbuslar olub. Dəfələrlə çox. Yəni, mən xatırlayıram ki, öz jurnalist keçmişimdə, tariximdə 700-dən artıq siyasi məhbus siyahısı olan dönəmləri var idi Azərbaycanın. Azərbaycanın siyasi partiyalarına ciddi qısnamalar var idi. Azərbaycan siyasi partiyaları qərargahlarından çıxarılırdı. Onların sədrləri həbs olunurdu. Həbs olunanlar işgəncələr görürdü. Həqiqətən o dönəmdə Avropa Şurası niyəsə bu məsələlərə belə sərt reaksiya vermirdi. Amma bu son dönəmdə, özəlliklə 44 günü savaşdan sonra Avropanın münasibətini biz çox açıq şəkildə gördük və heç kimdə Azərbaycanda şübhə yoxdur ki, bütün bunlar Azərbaycanın öz tanınan ərazilərində suveren hüquqlarını bərpa etməsindən sonra yaşandı. Absurddur mu? Təbii, absurddur. Niyə? Çünki Avropa özünü həqiqətən beynəlxalq hüququn qoruyucusu, o hüququ yaradan və dünyanın onunla idarə edilməsini istəyən güc kimi təmsil edir. Amma Azərbaycanın tanıdığı ərazilərində, onun tanıdığı ərazilərində öz suveren hüquqlarını bərpa etməsi elə bir vəziyyət yaratdı ki, Azərbaycanla Avropa Şurası faktiki olaraq bugün bağlarını qırmaq üzrədir. Biz bu qurumdan çıxa bilərikmi? Çıxsaq, nələr yaşanar? Biz o zaman Moskvaya doğru mu üzümüzü çevirəcəyik? Bu suallar bugün Azərbaycan gündəminin ən çox verilən suallarıdır. Biz bu məsələni dünən də elə proseslərin gedişində müzakirə etmişik və bugün də mən hörmətli qonaqlarımla bu haqda danışmaq istəyirəm. Mən əminəm ki, onların açıqlamaları sizin üçün də çox maraq doğuracaq. Unutmayaq ki, əziz dostlar, biz həqiqətən Avropa Şurasına belə sadə bir proseslə üzv olmamışıq. Bu, böyük bir əməkdən, zəhmətdən keçdi. Prezident İdar Əliyevin dönəmi idi. Mən o dönəmin salnaməçilərindən biriyəm, çox yaxşı xatırlayıram. Ölüm hökmünün ləğvindən Azərbaycan qanunlarının Avropa konvensiyalarına uyğunlaşdırılmasından tutmuş çox uzun bir sürəci yaşadı Azərbaycan və ölkə Avropa Şurasına, Avropa ailəsinə qoşulmasını böyük bir bayram kimi qeyd elədi. Təbii ki, o zamandan fərqli bugün mühit var, dünyada fərqli mühit var, çox qütblü bir dünya yaranır, yeni dünya düzəni qurulur, yeni bölgülər aparılır. Təbii ki, bir qədər konfigurasiya dəyişikliyi var, amma bütün hallarda cəmiyyət bir qədər narahatlıqla qarşılayıb. Çünki Türkiyə olmasa, Rusiya bugün Azərbaycanı yenidən işğal edər fikrinə qədər irəliləyir yorumlarda.